izlər qədər dollar mənə şu doğum satladı. Mənə şu mənə kuxniya. Kuxniya səmi euro çotki mənə. Həm məsəl joyidə joyub sular VIP və mənə qaz bor. Joyub mənə buxankalar şiqtdi, mənə buxankalar şiqtdi içində çotki. Və mənə həm məsəl bor. Əcayib, əcayib. Bir döş verəmiz. Çotki. İçirəmiz. Katiyol akıllı, katiyol gaz bor. Həmən siz çotki. Stabilizator bor, xaradinlik bor. Mənəzlər, həmənəz. Əcayib. Və qoşunlar biləm. Alo, deyər əsləmənə bu yolu. Orzu toyxona, mənə yoru körəpərəmizə donlar. Cayib 4-cü etaj. 4-cü etaj və mənə qoxuyam kətdə. 4-5 adam pol nə oxatmasa var qoxuyam. Və mənə şu xonası əzilər. Mənə xona. Çotki. Mənə xona. Mihman xona. Çotki. 10-15 adam sığar. 15-də 20 adam sığar. Əcayib və qarayib. İçəyə qarib yoxdur nəmişəmiz. Mənə əzləm. Üç xanalı. Çotki. Koridorlarım kətdə mənə. Koridorlarım yahu 6 metr var. Koridorlarım otursa var. Şöyə qolab qoyub. Və yahu kətdə zal. Bunaqa zəl, zalını. Mən körməyə təqib qəm. 6, 10, 4, 10. Bunda 4-cü dəzə şunda zal boluşu mümkün mən. Qarın. 6, 10. Hey, zallı qarəkətləri gələ. 6, 10, 4, 10. Ən əkətdə zal. Televizor bana. Mənə əzlər. Rayıb. İkinci xanası bu, zal bu, mehman xana. Və bu yağı yenə bittə koridor, uzun əsəyə. Bu yağın koridor kətdə. Kətdə koridor. Və bu yağın kətdə koridor. Mənə. Mənə. Bu yer xocat xana. Çotki, tozə, əlaqda, əlaqda. Çotki. Moşni. Və bu yağı. Vanna xana. Əcayib. Əcayib, əcayib. Əcayib vannası. Kətdə, ısıq və. Bir yenə bittə xana. Deski komnada. Bu xan 3-4 mə, 3-4 mə, 4-4 mə qanaqa bilim mən. Kelib koləslə özəniz əcayib mənə. Yenə çıxamız bir xan. Koridor. Və yenə koridor. Və zal, mehmanxana, yenə mehmanxana, amət həmməkə və bir yaxdan çıxaslar o. Ağızda siyər dildirib, qırımda orıb, bir yaxd qarab, amət əslərmə, xoşunca allər, yürür əslə bir yaxd qarab. Və bir yaxdan çıxaslardan, bir yaxd ödəslər. Bir yaxd çıxaslardan, bir yaxdan çıxaslar, bir yaxd deyəm don var. Mənə, bir ağdayan don var mənə. Bir şey daş gəl. Assalamu aleyküm, qoşun canlı, yürür əsləmə. Yağı, arzu toyxana. Mənə. Əcayib, Ahmet həmməkə.